Darçın və bal. Hər gün bu iki təbii məhsulun qəbulu orqanizmə necə təsir göstərər? Bilmək istəyirsinizsə, bu videomuzu mütləq sona kimi izləyin. Bu iki təbii element sağlamlıq üçün çox faydalı hesab olunur. Hər səhər darçınla qarışdırılmış bal yemək ürək sağlamlığına çox faydalıdır. Bu qarışıq xolesterin səviyyəsini aşağı salır, həmçinin təkrar infarkt riskini azaldır. İmmun sistemini möhkəmləndirir. Həmin qarışıqda mütəmadi istifadə orqanizmi bakteriya və viruslardan qoruyur, beləliklə də xəstəliklərin qarşısını alır. Böyrək və sidik kisəsi infeksiyalarına qarşı mübarizə aparmağa kömək edir. 1 stəkan isti suya 1 xörək qaşığı bal və 1 çay qaşığı toz darçın əlavə edib qarışdırın. Suyu gündə 2 dəfə, səhər ac qarınına və yeməkdən sonra için. Bu qarışığın güclü antibakterial təsiri var. Arıqlamağa kömək edir. Səhər yeməyindən və yatmazdan yarım saat əvvəl ballı, darçınlı su için. Darçın toxluq hissi verdiyi üçün yemək istəyinin qarşısını alır və beləliklə də arıqlamağa kömək edir. Lakin söhbət burada təmiz baldan gedir. Biz birbaş ailəsi olaraq evimizdə doğmalarımızın və özümüzün istifadə etdiyimiz 100% təbii olan bu balı məsləhət görürük. Astara və Lerikin sıx meşələrində arıların min bir çiçəkdən topladığı bu təbii bal immunitetinizi gücləndirməkdə sizə kömək edəcək. Tərkibi, qoxusu və dadı ilə sizə indiyə qədər yediyiniz bütün balları unutduracaq. Daha ətraflı gənc arıçı Vidadi Hüseynovu dinləyək. İnsanlar bu baldan mütəmadi olaraq istifadə etməlidir. Çünki balın yəni keyfiyyəti onun götürdüyü, arını götürdüyü çiçəkdən asılıdır. Bal insanlar üçün ən faydalı qidadır və yeganə bir qidadır ki, onun yəni ki ifrazatı yoxdur. Bal yeyəndə tam yəni bədənə hopur. Bəs təmiz balı necə ayırd eləmək olar? Bax biz indi balların əhatəsindəyik. Baxın, insanlar əslində götürəndə bir qədər tünd balı nəzərdə tuturlar. Yəni ki tünd bal keyfiyyətli olur. Amma tamamilə bu yəni əksinə bir fikirdir. Biz bilirik ki şabalı balı, tütün balı bir qədər tünd olur. Amma o demək deyil ki bütün ballar tünddirsə deməli o bal daha keyfiyyətlidir. Xalq arasında, yəni el arasında bunun bir neçə metodu var. Hələ özünə görə yəni yoxlayır. Amma yəni bunu yəni yandırmaqla balın təmiz balın o əgər köpük verirsə, qaralmırsa demək təmiz baldır. Təmiz balın rəngi əslində bir qədər açıq və təmiz bal bir qədər duru olmalıdır. Və bu bir şey də mən qeyd edeyim ki, saxta balın, yəni istifadə etməyin xeyrindən daha çox zərəri var. Çünki təmiz bal, hansı ki dağçələrin balı, meşə balı heç vaxtda yəni şəkəri qaldırmır. Yəni biz bunu öz təcrübəmizdə görmüşük, yəni ki dədə babamızdan da bu cür eşitmişik. Bu yəni yoxlanılan bir üsuldur. Hətta həkimlər tərəfindən də bu məsləhət görülmüş bir üsuldur. Bir də mən bir şey xüsusi ilə qeyd etmək istəyirəm ki, çalışın həmişə balı tanıdığınız arıçılardan alın. Yəni hansı ki o arıçılar arxanisiniz ki malına haram qatmayan və keyfiyyətli məhsul satan arıçılardan alın. Bildirək ki, həddindən artıq darçın istifadəsi qaraciyər və böyrək üçün zərərli ola bilər. Həmçinin, darçını bəzi dərmanlarla birlikdə istifadə etmək olmaz. Bu səbəblə həkimlər gün ərzində maksimum 3 qram darçın qəbul etməyə məsləhət görür. Bugünlük bizdən bu qədər. Videomuzu bəyəndinizsə, aşağıda yerləşən like düyməsini tıklayaraq bizə dəstək ola bilərsiniz. Bir bax YouTube kanalımıza, hələ də abunə deyilsinizsə, abunə olun. Növbəti videolarımızda görüşənədək. Hələlik.